Neri axşamınız xeyirli uğurlu olsun. Bugün gec saatdə sizə qaş oldu. Expo Sline firmasının payız qış kolleksiyasını podiumdadım. Bunlara var ilk növbədən bir dənə şık modeli təqdim edirəm. Baxın, görün necə də super bir modeldir hanımlar. Bunu istərdim, açım sizlərə. Salam, salam Dilruba xanım. Axşamınız xeyir, Mehri Nur səhifəsi. Özür istəyirəm, 120 nəfər. 120 nəfər. Bəli. Super modellə, baxın xanımlar, elə başlanğıcı da super. Sizlərə təqdim edirik. Uzun belə bir yuqqa əti modeldir. İpey Atlas'dan 42-dən 48-ə qədər ölçüləri var. Baxın, üçlü dəstimizin. Altdan da belə bir dənə belə bir açılmır, heyif. Sən onu açıldın. Axşamınız xeyir, Səbah Səfəriyeva səhifəsi. Salam İsmailov səhifəsi. Nərgiz xanım, axşamınız xeyir olsun. Salam ay uşaqlar, siz evə gəlib dincəlmirsiniz. Yox. Biz mağaza dincəlirik. Biz daha dili dedik, mən dedim ki, mağaza bizim atölyemizdir. Bu gözəlliklərin heç olmasa bir iki qutusunu açıb təqdim edək. Bəli. Hələ yolda neçə qutularımız var? Sən bir dənə bunu aç. Digər rəngi də var. Bir dənə bu rəngi hələlik təqdim edin. Bunların düymələri hələ ki, yenidir, yəni açılışmıyıb heç. Onu öyle bəkdir. Baxın, ilk növbədə ətləyib, yəni qoyub, qarışır, qoxlayın. Axşamınız xeyir, mənim ən sevimli mağazım. Hər vaxtınız xeyir, Səbli xan. İlk növbədə, baxın, belə bir dənə modeli sizlərə təqdim edirəm. Üstün qara belə bir pambıqdan jaketi var. Nazikdir, amma belə, baxın, varatnik hissəsinin kənarı İpey Atlas'dan koftavla ətəyin printindədir. Çox super model ya xanımlar, maşallah. Çalışacaq, tez-tez götürək. Kollarının kənarında, baxın, bir də ki, burada. Səsimə görə özür istəyirəm xanımlar. Printinəndir. Bu da ətəyindir, sizlərə təqdim edirəm. İstəsəz bunu belə edə bilərsiniz. Ətəy də çox gözəldir İpey Atlas'dan. Bəli. Çox gözəl bir modeldir. Ölçülər də ki, bu qarada neçə ölçülərdir? 56-ya qədər. Qarada gəlir 50-52, 54, 56, beşdə gəlir 42-dən 48-ə qədər. Baxın bu modelimizdir. Gəl sizdən fərqlə. Can, sizə halaldır, ağılı balalar yolu məhz. Çox sağ olun, Rufu xanım, təşəkkür edirik. Bir rəngindən, baxın, artıq mağazadadır. Çox super bir ətəkli dəstəsizlərə təqdim etdik. Salamlayıram siz gözəl podium ailəsi. Xeyirli olsun. Çox sağ olun Aydı xanım. Hər vaxtınız xeyir olsun. Axşamınız xeyir Aydı xanım. Yaxşıyıq. Siz necə istədiniz? Hər ikisinin xanımlar, hər iki rəngin daha doğrusu 42-dən 56-ya qədər ölçülərlə mağazamızda dağıtıq. İndi keçid alaq növbəti modelin təqdimatına. Burada da nəsə. Aydı xanım necəsiz? Necə oldunuz? İnşallah tezilə sizi mağazamızı gözləyirik. Ayda xanıma burada. Bəli, Murad da sizə salam deyir. Salamları göndəririk. Darıxmışıq sizin üçün. Bəli, həqiqətən də darıxmış yani. Yorulmayasın, xeyirli olsun. Çox sağ olun, sevək. Əlim əlim gedəndə, həmişə mən gəlirəm də, bura əvəzini edirəm də, onu öyrətdim. Gəldim, bu səfər gördüm ki, Ayda xanım gəlməyib. Darıxdım, Nərminə dedim, dedi ki, Allah şəfa versin. Biraz nasazlanmışsınız. Baxın, belə bir şalvallı modeli təqdim edirəm. Həm müəllimələrə uyğun, həm ofis xanımlarına, baxın, çox super üçlü bir dəstdir. 50, 52, 54, 56, 42-dən 56-ya qədərdir. Baxın, bu da altdan belə bir kofta modelidir. Niquş səhvəsi sənə salam deyir, Murad. Salamlayırıq, baxın. Baxın, belə xanımlar. Belə bir super koftadır ya. Ön hissədən macurlu, xırda qarov printləndir. Arxı hissədən isə böyük qarov printlərləndir. Ön hissədən də belə bir balan detallarlandır. Çox rahat modeldir. Parçası da çox daha əsl payız kolleksiyasına uyğun. Baxın, bel rezinkalı. Bəli, bel arxa hissədən rezinkadır. Belə bir üçlü halda da təqdim edir xanımlarımıza bu gözəlliyi. Satılacaq ucu. Bəli, kiminsə qismətidir. Baxın, belə bir üçlü dəstinizi sizlərə təqdim etdi. İndi isə keçid alırıq növbəti modelimizə. Burada hazır var, buyurun. Bu da belə bir printdədir. Bu da belə bir tigrol printdədir. Bu il, düzdür, ya, neyin ki bu il, hər il unsuda demək olar ki, tigrol printlər dolur, mənim əzizlərim. Bu səfər də tigrol printlər nədənsə dəvdə oldu. Çox modellər var ki, artıq tigrol printlədir. Baxın, bu da onun belə bir kofta modelidir sizlərə təqdim edirik. Axşamınız xeyir, Leyla xanım, hər vaxtınız xeyir. Bu da çox gözəl bir koftadır. Baxın, sizlərə təqdim edirik.
arxa hissədən nazik. Qiymətli deyə bilmirik, çünki qutudan yeni çıxır. Siz bəyəndiniz modeli skrinin hal-hazırda, sabah direkt atarsınız. WhatsApp atarsınız. Bir daha bunu təqdim edin, pencəyinlə bilir. Bəli. Pencəyin də. Bu da pencəyin. Yan hissəsində. Bəli, yan hissəsində koftanın arxadan təqdim edir. Bəli. Belə bir koftanın pintindədir. Baxın, burada əti hissəsində də var, burada yanlarında. Baxın, çox super modeldir, iki yan cibinə. Burada da belə bir qara daşlarla detal var, sizlərə təqdim edirik. Bu da arxasında təqdim etdik, bəli. Bu da ki, onun şalvar modelidir xanımlar, baxın. Ön hissədən belə həmin kantda şalvarın qıraqsındır. Cillərinin kənarında da kantlarlandır, baxın. Tigro print kantlarla. Keçid alırıq növbəti modelimizə. Baxın, bu da çox super bir modeldir. Plaşı çalışacaq göstərərik canlının sonunda. Baxın, necə bir gözəl, sən onu tut. WhatsApp növrəmizə dəsən, plaşın şəklini ata bilərsən. Üçlü dəstimizindir, əzizlərim. Baxın, belə bir koftası var. Nə gözəldir. Tigrovu printləndir, buradan güllərlə. Qollarının kənarı isə belə bir strir, dartınan parçadan bir modeldir. Baxın, bu da şalvarı iləndir. Belə təqdim edək sizlərə. Çox sən əzizlərim, yaxşıyım, inşallah gələcəm. İnşallah idi, xanım. Bu da onun qolsuz model jiletkasıdır, xanımlar. Baxın, istədim sizlərə belə də təqdim edin. Qolsuz, qolları olmayan modelimizdədir. Horadizdən salamlar, biz də Horadizdə salam deyirik. Bu da böyük bədəndir, siz ölçülərə də qeyd edək. 56-ya qədər hal-hazırda. 50-56, 58 hətta. 60-a da polnu gedən. Axşamınız xeyir, yana səhvəsi, hər baxınız xeyir. Belə göstərək, bu sadəcə 50 bədənidir. Baxın. Bəli, 52 bədənə belə uyğundur. Bəli, məndəndəz boş saxlayacaq. Qolsuz model. Daha kilolu xanımlarımız üçün. Astarı koftanın printindədir. Expos firma çox gözəl, keyfiyyətli bir firmadandır. Bunlar maşallah xanımlar çox super modellərdir. Hamısı da nədən irəliyir? Bizim gözəl mənim əli dayımın zövqündən ki, baxın, bir-bir seçilmiş malların hər birini baxacaq götürür. Baxacaq direktə, bax, inşallah canlıdan sonra. Xanımlarınız da nə də olmasa zövqlü xanımlarımızdır. Baxın, belə bir sizlərə dəstək göstərirəm. Xırda qazayağı printlərləndir xanımlar, baxın bu modelini. Çox zövqlü patlarınız olur, maşallah, çox sağ olun, minnətlərim, qurbalı xanım. Koftasını bir dənə təqdim edin, koftasını isə yaxşı koftaya oxşayır. Sən bir dənə bunu tutun. Çox gözəldir. Baxın, bu da axtan koftasıdır. Bəh, çox gözəl bir kofta deyək. İpey atlasla qəhvəyi rəng tonlarındadır. Buradan belə bir, baxın, daşlı-qaşlı, roza detalı var. Bu da onun altdan ətəyidir, qazayağı printində. Baxın, ön hissədən belə bir razrezləndir. Baxın, sizlərə təqdim edirik. Burada belə bir düymələrlə. Dəstə aldığını təqdim edir xanımlarımıza. Ətəyin ön hissəsi, razrezi çox gözəl. Yəni, bəli, çox ətəyin. Süper modeldir. Əsl elə müəllimələrə, ofis Muradın xanımlarına. Muradın maşallah, krasavçik, çox sağ olun. Bir sözündə xanımlar, bu payız həqiqətən də podiumdan çox gözəl olacaq. Necə gözəl ki, ürəyimiz hər istədiyimiz bir modeli. Salam, nərmişim, necəsən, yaxşıyam, siz necə canlı. Hər istədiyimiz bir modeli rahatlıqla tapıb seçə biləcəyimiz bir payız olacaq ki, maşallah. Demək olar ki, elə bir modelimiz yoxdur ki, bir dənə var elə. Ay, maşallah. Digər rəng tonlarda, rənglər eynidir. Çox gözəl. Print model olaraq. Kostyumlarda çox-çox gözəldir, yəni. Hər biri üstündə, gəlin, hər biriniz yararlanın. Bir nə qədər xanımımız gəlib, hamısı da bax, maraqlı oldu. Ayda xanım yazır ki, Murada xüsusi salamlar, Allah qorusun. Çox sağ olun, Ayda xanım. Çox sağ olun. Kimdən xanım, necəsiz, niyə görsənmirsiniz? Mən gedirəm. Bu qutuları açarsınız, sabah gələrəm inşallah, baxarıq. Sabah hamını görürsünüz. Elə nərmiş qızımız da krasavitsadır, maşallah, çox sağ olun, yana səhvəsin. Təşəkkürlər, xoş və dəyəri sözlərinizə görə. Nərmin, sən, baxın, bu da çox super bir koftası, baxın, belə sadə, ağ atlas modeldədir. Astar hissəsi də atlasdandır pencəyinin. Çox super, rahat, praktik bir modeldir. Çiyin hissəsinin pleçikləri iləndir. Baxın, burada angliz qıvaratnik. Buradan da belə bir gül detalı iləndir. Sizlərə təqdim edirik. Burada belə bir cib
dekor var. Əkini də verərdim, dəst qaldı təqdiri. Ölçülərin gedirik, 42-dən 50-yə kimi. Kimi sadə düz ətidir. Razrezi də var ön hissədən bu modelimizdə. Ölçülərin Nərmin xanım qeyd edərdir. 42-dən 50-yə qədər olmalıdır.